Mən sizə deyim, bugünlerim Emin ve hayat yoldaşım birbaşa Sevinç xanıma göre gəliblər. Onlar müraciət elədilər. Mən də dedim ki, gəlin. Deyəsən, Emin'in ayağında problem var. Mikrofon götür. Nə problem var ayağında Emin? Mən də deməli bu dizlərimdə biraz taqətsizlik de belə deyək. Çox ayaq üstə çox qala bilmirəm də. O istəməz bilmirəm. Bəlkə fikir vermişsə yox. Axır vaxtda mən oxuyan da indi səhnədə yardırsa. Özümdən asılı olur da, taqət olmur, dizlərim bükülməyə başlayır da, belə dayandığım yerdə belə istər-istəməz belə əyilirsən. Mən ayağı boşluğa düşür sanki. Mən də bəxtə qalıram ki, bu yer əyilir belə. Dizimdə gördüm mən onu. Bu beyinlə əlaqədərdir, bu ağzın qaçması, bu heç, bunu bildi, buna yaxşı nevrolog var. Ağız qaçmasına da müəyyən prosedurlar var bizdə, onu keçən dəfə də danışmışdıq, bərabər ona da baxarıq. İnşallah. Bəs sizdə nədir Samirə, Sabrina? Mən Sevinç xanımı sosial şəbəkələrdən izləyirəm əslində. Söhbət elədik, reklam arası, gedəcəm, müraciət eləyəcəm yanına. İnşallah. Əminəm ki, çox doğru, düzgün. Gələn dəfə Emin gəldi, demək daha əyilməyəcək, düz dayanacaq. İnşallah. Çox gözəl. Alqışlayaq həkimimizi. Hansı xəstələrə qəbul edirik, doktor? Əgiz bəy, kök hüceyri haqqında yenə danışacağım. Plastik cərrahiyyə kim istəyirsə müraciət edə bilər, bədən şəkilləndirmə, sinə falan, hər bir şeydir. Amma istəyirəm kök hüceyrədən danışaq. Kök hüceyrədə artroz müalicəsi, xüsusilə diz artrozları, bu çanaq artrozlarını əməliyyatsız müalicə edirik. Onurğa yırtıqları adətən 95-98% əməliyyatsız müalicə olunur. Saç müalicəsi gördük, həqiqətən də bir aya mükəmməl bir nəticə idi. Saç tökülmə dayanıb, yeni saçlar çıxıb. Kök hüceyrə vasitəsində və inanın mənə saçların uzanması da yaxşılaşır və parlaq olur. Üz cavanlaşmada deyərdim ki, çox gözəl bir müalicədir. Həm qiymət baxımından sərfəlidir, ona görə ki, bir prosedurda bir neçə effekt əldə edirik və bu ömürlük qalıcı bir prosedurdur. Ona görə ki, yerləşdirilən hüceyrələr ömür boyu sizdə qalacaq. Belə ki, biz zaman keçdikcə gənclik hüceyrələrimizi itiririk. İtirdikcə nə olur? Dərimizdə qırışlar yaranır, üzümüzdə sallanmalar olur. Müəyyən dəyişikliklər, ləkələnmələr və s. bunların tək çözümü kök hüceyrə müalicəsidir və bunu qeyd etmədən durmayacağım. Ona görə ki, kök hüceyrə laboratoriyası yalnız bizdədir, doğru protokol bizdədir. Bu müqavilə əsasındadır. Ölkədə bizdən başqa bunu, o protokol heç kəsə verilmir. Ona görə də daha çox canlı hüceyrə, daha düzgün terapiya bizdədir. Ona görə nəticələrimizin mükəmməl olmasının tək səbəbi budur. Və mən sizə deyim ki, bir çox bu işlə məşğul olan həkimlər artıq bunu buraxmağa başladılar. Nəyə görə? Çünki doğru etmədilər, çoxlu səhvlər etdilər və artıq bundan üzləşə bilmədikləri üçün artıq kök hüceyrəni buraxıb öz işlərinə davam etməyə başladılar. Əgər kim də kök hüceyrə ilə məşğul olmaq istəsə, öz kollegalarımdan, mən paxıl deyiləm, bizə müraciət edə bilərlər, mən onlara kömək edərəm bu barədə, istər təhsil barəsində, istər laboratoriya barəsində. Lazım deyil, özüm bəssəm. Sonra gedirlər. Eləsinlər, mən paxıl deyiləm, yəni kömək... Qoy çox alsın da, qoy çox alsın. Və bir də egzosomlar... Qoy çox alsın. Səhv etməsinlər, insanları aldatmasınlar. Aldatmasınlar. Mənim bu efirə çıxmağımın ən böyük səbəbindən biri olunan yanlışları, insanlar aldanmasın. Yəni, insanları aldatmasınlar. Doğru, bu işi həqiqətən görmək istəyirlərsə, mən onlara kömək edərəm, onlar insanları aldatmasınlar. Yağ dolğu adı ilə kök hüceyrə etməsinlər, perepi, sarı rəngli belə probirkalardır. Onlar həmişə var idi ölkədə, yəni kök hüceyrə başqa, fərqli bir şeydir. Kök hüceyrə yağdan alınır, sümüyiliyindən alınır, dəridən alınır, cifdən alınan kök hüceyrələr var, bunların hamısı bizdə var və yenilik egzosomlardır. Kök hüceyrə bir ay ərzində yetişdirilir, ondan alınan molekulalarla, bayaq qeyd etdiyi uşaq serebroiflicdə, autizmi bir çox xəstəliklərə çarədir. Üzrə də tətbiq olunur, çox baxalı prosedurdur, inanmıram ki, onu çox adam istəsin, amma istəsələr, yəni egzosom üz cavanlaşmada edirik. Nömrəsi gətirilsin, yazın nömrəni, doktorun nömrəsi gətirilsin ekranlara. 050-309-77-87. İnstagram adresimizdən də işlərimizə baxa bilərlər. Necə ki, Sabrina baxır.
Ben çünkü ya, burada her şeyi gösterebilmeli. Geniş şekilde. Sevinç, o eksasını daha geniş şekilde. O, çok güzel. Elgiz, o ben. Sonuncu dediği egzason. O bizim bazı hastalarımıza çok kömeleyici. İflic hastalarına onu Türkiye'de deliyirler. Diyelim de oğlanı, sen evlenmeye gelen oğlanı artık biz kabul edildi. Bəli, bəli, kabul etti ama ben buradan seslenmek istiyorum. Bilirsiniz her bir şeyin burada ben bunu etmek istiyorum, onu etmek istiyorum değil. Bu benim xalqımdır. Ben istiyorum ki onlara faydalı olum. Ve burada autizm uşaqları, elbette ki onlar ömür boyu inkişafları için rehabilitasiya merkezlerine mütləq getməlidirlər. Ama egzosom neydir? Qüsurlu hüceyrəni yeniliyor. Ona göre 2-3 yaşında ne kadar erken müraciət etseler egzosomla intratekal vena daxil. Təzə gəlib o. Sağalma verir. Bu mükemmel bir şeydir. Ona göre mən istəyirəm ki siz bunları biləsiniz. Çok güzel Sevinç Hanım. Teşekkür ederim. Buyurun. Çok.